Artıq Kamran Məmmədovun hər şeylə maraqlanan, hər şeyi bilmək istəyən bir insan olduğu bilinir. Gələn gündə hamıya qayıdıb demişdim ki, qızlara, oğlanlara, əsasən qızlara da, oğlanlar olsa belə tanımaq olur. Amma qızlara qayıdıb demişdim ki, bir-bir də kimin vaxtı olsa, boş vaxtında biraz 2 dəqiqə, 5 dəqiqə söhbət eləyək. Azından bir-birimizi daha yaxından tanımış olaraq da. Yəni? Dost mənasında, insan mənasında. Heç nə elə belə sualdır da, elə bir sənə qarşı fikirlər var. Çünki bir sənə görə də sual verim. Bundan qabaq Facebook çəkilişlərində sənə olan ünvanlanan suallar var idi. Nə bilim, Musa ilə bağlı, onunla əlaqəviz olub, yəni belə sevgili baxımdan da deyim. Mən də əslində istəyərdim, yəni. Nə? Ki, bölüşüm, yəni, təzə gələndən hər yerdən vaxtımız olmadı, bir-birimizə vaxt ayırmamışıq. Yəni, belə qısaca da deyə bilərəm, geniş sürətdə də yəni başa sala bilərəm, necə sən isə? Bilsən, sənə sual verim, demişsən necə? Sənə orada sual veriləndə çox sən qızıqlanırdın, çox pis olurdun. Yemin hamısı oldu isə. Özün bildiyin nəyə başa düşdün, hər şeyi, hər sualı da vermək lazım deyildi əvzul. Hə. Çox əsəbləşirdim özündən çıxırdan, o maraqlıdır. Başa düşdün, nə söhbəti olub, necə olub ki, belə özündən tez çıxmışsan? Bizim, yəni, belə deyim də, Musa təzə gələndə, mən açıq edeyim, yatmışdım, bilmirəm, nəsə yorğun uydum, durdum, qəflətən gördüm. Yəni, o gələndə qarşılamamışdım. Gördüm, nəsə xoşuma gəldi. Sonradan oturduq, söhbət elədi. Yox, odun yarıldı. Yaxınlaşdı, nəsə söhbətimiz oldu. Hə, bəs mən olduğum agensiyada bu da olubdu. Yəni, ən azından modeldi, görünüşü falan filan xoşuma da gəldi. Cüslük olma qərarına, yəni, fikirləşmədən oldu belə bir şeylər. 10 sonra çıxıda heç fikirləşmədən olur da. Düz qoşmaqla ki, nəsə nə diyomaq olar, nə də bir şey. Nəsə hər şey yaxşı idi, hər gün bölüşmək, danışmaq, daha ətraflı, yaxından bir-birimizə tanımaq. Amma sonradan, yəni, iştirakçı yoldaşım var idi, Anna, bilmirəm, görmüsən ya yox. Anna? Hə. Yox, görməmişəm, amma bir-iki dəfə eşitmişəm. O gəldi, nəsə, mənə çox diqqət yetirməkdənsə, Musa Vladimir, ona diqqət yetirdi. Haradasa qısqançlıqlar var idi. Mən həmçinin məndə də. Yəni, pis olanda Rəşad görmüşdüm də amma. Görməmişdim Rəşad. Rəşadla danışırdıq, Rəşadla bölüşürdük. Bu da məni görərmiş Rəşadla. Nəsə başladıq, bir az qalmaqa, bir az aramızda anlaşmamazdıq. Heç istəmədim də nəyəsə başa salam ki, sən başa düşdüyün şeylər deyil də. Əslində, burada hər bir iştirakçı yoldaşımın haqqı var mənim üstümdə. Çünki ayağım burxulanda belə, hər biri qucağımda aparıb, yeməyimi gətirib. Yəni, yaxşılıq olan insana mən necə pis ola bilərəm, düzdür. Qaldı ki, kiməsə görə. Nəsə boşa düşmədi məni. Son danışığımız belə oldu ki, sənki səndə, mənki məndə. Yəni, bizimki tutuşmur. O deyir, mən dediyim olsun, mən də haradasa deyirəm, mən anlı, mən də istəyərəm ki, mən dediyim olsun. Bir-birimizə boşa düşmədi. Yəni, başqa nəsə qaranlıqlı sual, nə isə belə. Prosto çəkilişlərdə, Facebook çəkilişlərində qayıdıb deyirdin ki, nəsə, qıcıqlandıra nəsə olub, başa düşdün. Sən də danışırsan, belə rahat danışırsan da, sərbəst, başa düşdün, yax kimi danışırsan. Amma elə başa düşürəm ki, nəsə böyük bir şey olub da, sənə kimi. Qıcıqlandıran bilsən mənlədir, misal üçün. Bu deyirlər ki, Musanın arxasınca az qaçsın. Amma halbuki elə bir şey olmayıbdır. Yəni, heç olmayıbdır. Amma Musa pis insan deyil, demirəm ki, pis insandır və yaxud alınmadı, sadəcə münasibət alınmadı. Amma qaldı ki, nəsə bölüşmək istəyəndə, nəyəsə anlamayanda, başa düşməyəndə mən ona yaxınlaşıram. Deyirəm ki, Musa, bu belə olsunmu, bu belə olmalıdırmı, nəsə, nəyəsə də belə bölüşə bilirəm rahat onunla. Belə başqa heç nə. Mən onun arxasınca qaçmamışam, mənim arxamca qaçmayıb.